Xəyanət edən adam əvvəlcə öz ruhuna xəyanət edər, sonra isə başqalarına. Vətən, insanın ruhu və kimliyidir. Yalnız bəzi insanlar bu müqəddəs anlayışı tapdalayır. Onlar xaricə sığınıb öz xalqına qarşı hər zaman iyrənc əməllərini həyata keçirirlər. Belə insanlar maddi maraqlarını hər şeydən üstün tutaraq düşmənlərin tapşırıqlarını icra edirlər. Bəzən canlı yayımlarda belə insanları açıq-aşkar terror təşkilatları yaratmağa çağırırlar. Nəyə görə həmin coğrafiyada IŞİD yarana bildi? Axı IŞİD da ilkin dövrdə ən azı müəyyən bir sayda insanları başına cəlb eləyənə qədər gizlin formada mövcud oldu. Sonra özün elan elədi, əlinə silah götürdü, getdi döyüşməyə. Ən azı 1000 nəfər silahlının toplanması bəs edir. Ondan sonra özü elan eləyə bilərsən. Mən sizə məsləhət verirəm. Bunu elə gizlin şəkildə də eləyə bilərəm. Yetər ki, siz müraciət eləyin. O təşəbbüsün sahibləri müraciət eləsinlər. Bu məsələnin necə tənzimləndiyin öyrənməyə çalışsınlar. Mən paxıl adam deyiləm, mən sizə öyrədə bilərəm. O cümlədən də bizim şəbəkəmiz var, hansısa Azərbaycanda, burada, müxtəlif ölkələrdə. Minlərlə şəhidi olan bir xalqın nümayəndəsi düşmən prezidentinə sevgi göstərirsə, bu yalnız satqınlıq əlamətidir. Nikol Paşinyan avtobusunun işə gedir, dəyərli dostlar, özü də paylaşır. Danışan zaman düşmən prezidentinə olan sevgisi üzündən görünür. Polis işə gedir, cəmaət bundan qabağa keçir. Özünü kimdənsə üstün hesab etmir. Deməli, bu məxluq milli kimliyinə, şəhidlərin qanına hörmət etmir. Salam, xoş gördük, dəyərli həmvətənlər, Azad sözün hörmətli. Bu insanlar xaricdən dəstək alaraq öz dövlətinə və xalqına qarşı informasiya savaşı aparırlar. Onlar azadlıq şüarı altında əslində milli maraqlara zidd fəaliyyət göstərirlər. Azərbaycan danışmaqdan artıq yoruldum. Fransız mediasından, İngilis mediasından və dünyanın digər medialarına işbirliyindəyəm. Azərbaycan cəmiyyəti özünə hörmət etmir. Gör Azərbaycan cəmiyyətinin səviyyəsi hardadır? Toyuğun səviyyəsində. Çünki bizim səviyyəmiz o toyuğun qədərdir. Hələ biz səviyyə etibarına o toyuğun yüksəyə qalxa bilməmişik. Nə gözləyirsiniz? Gözləyirsiniz ki, ağ atlı olan gəlsin, xilas eləsin, deyək gəl. Öz ana dilini, dövlətini və xalqını təhqir edən bir insan məqsədli şəkildə milli dəyərlərə zərbə vurmağa çalışır. Belə insanlar kimliyindən xəbərsiz olurlar.